kanala abone olmağı ve bildirişler açmağı unutma. Ay, cəmiyyətin qaymaqları. Sergio'nun ölümündən sonra xaos pop-popa qarışdı. Ailələr bir-birindən qırışırlar. Morello da dibə yatdı. Amma boss təbii ki sona qədər gizlənmir. Çünki ondan qorxmayacaqlar. Sonra biz bildik Morello köpoğlu hardadır. Üzümüzə tüpürmək istəyir. El eləmək istəyir ki, müharibə yoxdur. Sövdə görüşərik onlar. Biz belə eləyəcəyik amma. Teatrın yanında gözləyəcəyik axıra qədər. Bütün hamı varlılar çölə töküləndən sonra Morello və onun cındırlarını, öküzlərini öldürəcəyik. Talpan içində bizi görməmiş. Teatrın içində anşlaq olacaq amma. O üzləyici demiş orada merlə polis müdürü ola bilər. Amma temada odur da polisin və merin gözü qarşısında qıracaq öldürəcəyi oğraşları. Ya bilsinlər bilet bizi heç nə saxlamayacaq. Yaxşı boss, biz hər şey eləyəcəyik. Vəzmite avtomatı. Avtomat götürün. Teatrın yanında elə eləyin ki, diqqət cəlb eləməyəsiniz. Morello çıxan kimi siz də tapancalarınızı çıxarın, daha doğrusu pulemyotlarınızı. Vabşim, onu ağ kostümlü qırmızı eləyin, bəylər. Hə, Trigin Taseptum kanalında siz mən Tommy'yəm ya Tony'yəm ayıcə yadımdan çıxıb və Mafia Definitive Edition oyununa davam eləyirik. Bəli, uzun bir arada. Mən də bu oyunu sizlə bir yerdə, yəni həftədə bir dəfə oynayıram. Keçən dəfə Sergio'nu yadınızda açıb dübü elədik, gəmidə öldürdük. Deyəsən, oydu da Sergio. Nəysə, bir dənə Sergio öldürdük. Ondan sonra deyək ki, pox-poxa qarışdı, bəs müharibə üçün açıq aydın ortadaydı, zırtı-pırtı hamı bir-birindən qırışırdı. Oba, qafi oldu. Hə, heç bir şey. İndi Morello çoxdan idi ki, dibə yatmışdı, görünmürdü, amma nəhayət bizim adamlar onu tapdı teatrdadır. Teatrda tamaşa bitdikdən sonra çölə çıxacaq. Ola bilər ki, orada polis şefi ilə, polisin müdürü ilə, rəisi ilə mer də olsun. Onların gözün qarşısında pipiu eləyəcəyik Morellonun. Hə, heç nə. Deyir ki, tamaşa getdiyi müddətsə tez çatmalısan. Bugün Morello öləcək. Prosta bu yaxşı maşındır mənə verilib. Ümid edirəm, yaxşı maşındır. Hə, heç nə deyir, Tom. Hə, üzr istəyirəm. Tom, min maşına deyir. İndim. Hə, davay, oturduz. Davay, getdi. Qazı sıx, Tom. Əy, inana bilmirəm ki, bu cındır Morello-nu axı həyatını almağa gedirik də, yəni nəhayət, neçə il sonra. O öləndən sonra nə olacaq? Şəhər bizim olacaq. Donla nə olacaq, yəni? Səncə, darxacaq? Morello-dan ötürü. Baxma da, bunlar fərqli mafiya ailələri olsa belə müəyyən qədər donla münasibəti var idi. Nə dərəcə intim münasibəti olub bilmirəm, amma soxbabat mahını gedir arxa fonda. Klasik. Heç nə, Morello-nu görən kimi ancaq Morello-nu pitirik, ha. Neçə ildir deyir bossumuzun qanını qaraldırdı? 10 il olarmı? Nə bilim, yəqin ki. Nəysə, bugün onun sonu gəlib çıxacaq. Daha doğrusu sona çatacaq onun mafiya həyatı. Tak, ümumiyyətlə həyatı sona çatacaq, nəinki mafiya həyatı. Yəni, bugün onun anasını ağladırıq. Anası qalıbsa. Mən onu görürəm. Göstərin ona. Kimə göstərək? Oh, Morello. Qaç amıq, hə, qaç, hə. Qaç amıq. Hayda, bu cındır, bu nə də? Ala, nəy? Sirə, davay onda ancaq deyək. Avtoşduq zamanı. Sürdü amıq maşını. Bilmirəm niyə, burada bir nənə belə bir bug var. Cutscene sönəndən sonra, cutscene çıxandan sonra mən qazı sıxsam belə qaz işləmir. Bu keçən dəfə də belə olmuşdu. Həmin momenti mən kəsmişdim, çünki o momentə görə uduzdum, ilişib qalıb.
Ama bu dəfə kəsmirəm, görəsiz də bu oyunun qoxunu. Ha. Cunduruğa bax, cunduruğa bax, ha, öldü şey Tom'un dostu. O bilə polisə maşını vurdu. Heç nə, deyir nə qədəm sizsən pits adamları ətrafda gələn gedəndə bunun dostları, polislər olsun, kim olsun. Amıq get də, mane olsan. Mane olsan. Cındır. Olmadı. Amıq Marella getdi. Rahiş nə deyir, bugün biz onu öldürməsək, pisio da, yəni, heç cür öldürə bilməyəcəyik. Yəni, ya neçə aylıq itəcəkdir, ya da ki, vabşi, burdan çıxıb rədd olub gedəcək başqa ölkəyə, başqa ştatlara. Bilirsiniz də, bu yəqin ki, Amerikada baş verdiyini, yəqin ki, məlum məsələrdə. Bütün bu hadisələr. Amerikada da bilirsiniz də, dıqı-dıqı ştatlar çoxdur, çoxlu-çoxlu. Yəni, bir dənə ölkə parçalanıb da, yəni, cırx-cırx olub. Nəysə. Marello onu qabaqda görürəm. Oy bilə, yenə polislər çıxdı. İndi mən məcbur polisi vurmalıyam ki, polis rədd olsun burada yolumun üstündə. Buna bax, buna bax, cındırıqdır. Bax, bax, polisin elədiyi indi burada bu oyunda. Niyə güllə tutmur bunu? Aha, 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 yox, yaxşı qutardı. China Town'a girdik. Davay, şəhər bizim olacaq, bəylər. O, nə yaxşı qopdu. Ay belə yox. Ay, cın. Не волнуйся. Я лучше знаю этот город. Cın, cın, cın altı, gəlin sayaq 16. Ay, çey. Bu nə də var? İlişəcəyi buna. Yox, ilişmir. Ay, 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 ay. Bir dənə skamekaya dəydin bu oyda maşın dayandı da. Deyir Marellon şoferi zordur amma o sənlə yan-yana dura bilməz də. Yəni cındır. Mən çox cındır sözüm işlədirəm, üzürü sayın. Hə, oğraş Morello, sən axırın gəlib çatdı. Gəlirik sənə prosa, gözlə, mən bir həftədir maşın sürmürəm. Maşın sürməyi yenidən yadıma salın. Aha, indi polislər yenə. Görürük, hala şəhərdən kənara çıxdı. Bələ, buradan yollarını sevmirəm, heç sevmirəm. Ayda, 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 keçə bilmirəm. Yola keçdik. Aaa, deyir onun o dostları pes eləmir, deyir biz də işimizi sona kimi aparacaq. Sol sağ, sol sağ, ha tərəfə gedirsən, sağa, sağa. Yaxşı, oğraşlığa bax. Buna da oğraşlıq konkret. Tak, Morello, hara gedirsən Morello, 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 gəlirəm sənin yanına Morello. Ему не свалить из города. А махара гетсен. Шәһәрен, шәһәр тәрк итә белмәсе. Ему придётся спешить. Это аэродром. Он управляется к задним воротам. А, аэродрома гедир. Самолёты бар амы? Тәбии ки оның самолёты бар амы, мафия бабасы ди. Ай белә, орда он адамлары гөзгәдек. Всё, оның адамлары да уже сиядан чыгардык. Оның адамлары да өләчәк өзе дә. Они только отремонтировали аэропорт после того раза. Ай, бля, у меня бах шар вар орда екә. Ай, уже çatmışdım az qala. Ай, бля, уже çatmışdım az qala. Вижу их. Ой, бля, всё. Аз, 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 аз. Olmadı, əzəm. Все там целы. Амнезия, öz yaxşısınız bəylər. Öldürmə, öldür, ay, öldür onu, ay, ay. Dur. O, təzə tapanca. Atağa təzə tapanca. Ya yox. Ya mən sklerozam. Mən iki tapança deyib. Pulimet, mulimet deyil. Aha, yaxşı. Bir dənə güllə atmağı da yadıma salın. Qabağıma durma da, amma qarşısızdan eləyəcəm səni. Ha, bu işə daha yaxşı silahdır, daha dəqiq. Yoxsa mən elə gəlir. Məsəl üçün, mən bu dəqiqə nubam, prisel də balacadır, yoxsa mən elə gəlir. Hara vurursan, hara vurursan, hara vur. Buna bax, cındıra bax.
Amıq. Ay, onu itirlər, atmırlar adamın üstünə. Bahalı viskini almışsan adamın üstünə tökməyə, amıq. Hələ buna. Ha, hara qaçsan, amıq. Ay bilə, nə qədəmdirlər, al bunlar. Buna, hara gəlsən, bax, hara gəlsən. Lompaket, hara gəlsən. Aa, başım fırlandı. Burası bu necə, bura necə dururdu, hə, kont oldu məsələn. Bunu dəyə bilər, hə, dəqiq. Dostlar, nə faydası oldu, yəni bizi nə işimə yaradı. Hələ bu drabaşla gəzənə bax. Ah, gülləm qutardı, nə gözəl. İndi heç bir şey, indi şarikatanla oynayırıq. Yəni, çünki bu silah deyil də, yəni görmürsünüz bu. Ya mən oynaya bilmirəm bu silahla. Bəlkə də mən 100%, nə bilim, 90% əminəm ki, mən oynaya bilmirəm bu silah. Bıy, Allah, bir-birimizi öldürdük, niyə? Aşağıda poli qışqırır. Tommy, yox, amıq. Tommy, gözü açıq getdim bu dünyadan. Bizi öldürən cındres buymuş. Baba, yuxarıda bax, görsən. Ay, sağ, Tommy də dalıb. Amıq, düzdürdana nəfəs alırsan sən belə, niyə ayrı vurursan, buna bax. Xiyar nəfəs alır. Nəfəs alma, amıq, güllə atanda. Bu kimdir? Düşmən də yox, bizim adamda la. Buna bax, hələ bu ağıllıya bax. Nə bomba oğlandı da bu, əlinə tapançanı alır, elə də qəşə çıxır ki. Tak, nə baş verir, hardadır, kim, millət hardadır. Kimi vururuq, kim var, burada bir nəfər göstərir. Onu çıxaq belə gülləliyək də. Oh, qaradır bu. Bak, güllələrini yığaq. Ala, mən nəfis elədim. Ala, nə rasist adamım mən. Onu da öldür, amıq. Həfçü. Nə zor palton var, amıq, poli. O paltodan ardan ala bilərəm. Burada cam. O, qumbara, sən öl qumbara. Marayolla əmkan verməyin qaçsın. O nə idi, ala, ona hərəkət edin. Qırışdığa bax. Poliya bax, dalbay. Of, mən heç nə demədim, pis söz işlətmədim, qətiyyən. Ay, elə bil bulvarda gəzirik. Poliyin gördünüz, elə rahat da gəzir ki, heç nə olmamış, silahımın qabağından keçir. Daq, kim ardan görləliyir? Uy bilə, uu, yaxşı qaldı. Ayox. Qoymayacam öldürəsən məni. Yaxşı qutardım ha. Sən öl, yaxşı qutardım. Hər şey bildikdə maşını gördük, prosta Morellonun özünü görmədik. Morellonun özü hanıdır? Bax, burada iki nəfər görürəm xəritədə. Üzə bir oldu. Vso, indi heç kimi görmürük. Bax, sual, bu nədir belə? Kart. Hə? Də, kim var? Hə, bu ki, yazıq. Davay, Tom, Morello ucə yaxındadır. Hanı Morello, bayaqdan özünüzü öldürürsünüz. O, qumbarat, amıq. Sən maşına min, amıq. Ədi, minin, ha, maşına. Siz sürsünüz, yoxsa mən? Ay, yox, bunlar sürür. Mən sürmürəm. Davay, uç, amıq, uç. Ay, biz hələ skoru sığmamışıq. Sən də gözə təkərlərini partladım, ya o ventilatorla. Qaldır, amıq. Ay, bir dənə qumbara atmadınız da, lompa keçir. Motorları vur, ya, motorları vurarım, problem yox. Motorları vur, amıq, gülən tez dəyik. Motorun biri geçti.
Aa, motor, ha, maşın, samolyot getdi, amıq gülləni tez dəyiş. Всё. Всё. Давай, амыг, мен рола минәцем. Ниә? Чөнки сүрә белмирсән, амыг. Бизә исә сам... А, йоқ, нә олар, сүрүрді да. Мәнә вермәлді идарәні. Сүрүрдік да адам кім. Да, дост, гүлі атырдық. Қас көрім қабақтан. Чейін ағзының қапсының ағзының ағзының. Как хорошо, что профессор сегодня с нами. Ха. После крушения Морелла не сможет выжить. А, бля, самолет орошту. Пока мы не увидим его труп. Уж вы-то двое должны знать это лучше других. Алла хэшна, дейр гедин Морелло, о дейр эш, да, Морелло он са сал каласы. Дейр обрисы да дейр ки, йох да амых, мейдини görmemiş sakitleşmeden ve düz дейр. Может, гоночной трассе? За городом садится безопаснее. Может, он и сядет, но безопасности не будет. Скат! Где бы он ни сел, мы скоро будем рядом. Neyse, gelirik samolyotun arxasıyla. Gedək görəm. Bu nədir arxamda? Ay, yox. Yox, yox, hələ yox. Конец. Всё, дер sonu gəlib çatır. Amıq, hələ yox, yox, olmaz. Sus, ora maşını saxlayanın. Hələ buna, hələ qırın burdan. Sonra deyirsiniz belə, helə, o maşın sürə bilmirsən. Bax, bu, bax, o boyda şey var idi, ara var idi o boyda. Сколько дыма, твою мать? Невероятно, мы сделали это. Да. Мен за Морелло кацып, эй, сау калмый. Эй, да, дошту, сау калмый. Сейчас нам нельзя облажаться. Bir dəqiqə vaxt qalır. Bir dəqiqədən sonra şəhərin bütün polisləri burada olacaq. Amma hara girir, hardan giririk? Tak, Morello meydi hanı? Mən Morello meydini görməmiş sakitləşmirəm. Köhnə işində də belə sürürdün, amma hə, köhnə işimdə də belə sürürdün. Nəsə pretensiyam var, oturma maşına, minmə maşına. Xoşun gəlmə, minmə maşına. Oy, belə, yanıq nə günə düşüb, ala. Aaa, aaa. Öldürün də, artist elə mənim vaxtıdır. Hə, öldürsə. Теперь он понял. А, Том, я бах. Да, брат. Виды на фасон на бах, ураш. Теперь точно. Все, инде дайга гольда. Дер бильмирде ольдуйны. Ладно. Инде бильди дер. Да, все, давай, каштых бурдан. Все, Морелло гетти. Баб Токан гёрсен, стунда отрасын. Сен гёзде, кой Томми гэлсин. Gələk deyək ki, yox, o mənim dostumdur, bratanımdır, onu öldürməyin. Nə qədəm gülərəm, ala. Da встречи на том свете, Марко. O bir dünyada görüşənə deyək, Marko. Gələk bunu da öldürək, da. Lazımdır sənə. Salieri, Morello, hamısı pindir adlarına oxşuyur. Nəysə, cəmiyyətin qaymaqları bölümünü də keçdik. Intermedia, hə, yenə qayıdırıq Tommy ilə polisin danışığına. Ax, ты херов призрак. Три сраных года я пытался тебя найти. Ay, səni ruh, bləd. Это пожизненно. Üç ildir səni gözləyirəm. Tom, bu ömürlükdür və ya ölüm qətlidir. Так вот, значит, в чём дело, да? Ты хочешь сдать Салери? Книги Дона, которые украл Фрэнк. У меня. С ними можно навсегда упечь Салери за решётку. Если мы договоримся. Моя семья в обмен на Дона. О, сохкашай. Bilirsiniz burada nə baş verir? Siz heç bilirsiniz burada nə baş verir?
Узнаешь кого-нибудь? Бурдан кимсе таниса Норман дейр. Присмотрись. Яхши бах. Чи Дон Пепоне дейр? Старик это Дон Пепоне. Ики ушаг исе Морелло и Сальери. Морелло и Сальери. Да. Теперь узнаю. А, дейр, таныдым инди. Год, наверное, 20-ci illərdi, yəqin. Aprel. Marellon toyu. Şafer. Salieri şafer idi. Şafer dediyin o... Neyse də, ondan. Так что случилось? А, nə oldu, nə baş verdi? Bunlar yaxın dost idilər. Bunlar niyə bir-birindən düşmən oldular? Heç bir anlayışım yoxdur, heç xəbərim yoxdur ki, dostdurlar. Боже мой, Томми. Дост олублар. Тем, что ты не знал, можно забить сраный небоскреб. В 22-м Пепоне утонул в озере. 22-да Пепоне батыр гёлдә. Сальери и Морелло поделили город. İşlər yaxşı getsin deyə Сальери ilə Морелло şəhəri böldülər. И могли бы сохранять баланс. Onlar ki dostdular, bə balans saxlaya bilərdilər, amma yox. Amma nah. Nah elədilər. Səncə niyə, nə olub? Морелло погиб. Морелло öldü. Сальери был вполне счастлив, считая, что город. Сальери de düşünürdü ki, şəhər onundur, xoşbəxt idi. Я был рад, что. Mən isə xoşbəxt idim ki, müharibə bitdi. Amma sonra düşündüm. Какой толк от всех бабок Морелло? Sonra fikirləşdim ki, o boyda Морелло'nun pulunun nə mənası var, əgər bir dənə mənim kimi gədən əlindən xilas eləyə bilmədi. Dünən taksist idim, bu gün ağardım. Здоровенную мишень на свой сраный лоб. И знаете, я об этом все время думал и думал, пока однажды. А her gün, а в общем, deyirkən pul onu xilas eləmədi. Nə vardı? Axırı oldu ki, hədəfə çevirdi. Bir gündə mən onu fikirləşirdim, fikirləşirdim, bir gündə özümə baxdım güzgüdə və alnımda bir hədəf gördüm. Вытер слёзки пачкой сотен, да? Я и не думал бросать сладкую жизнь, но я сказал себе, что я должен быть. А, heç nə, mən bu şirin həyatı atmaq istəmirdim, amma Morellodan daha ağıllı olmalıydım. Əmin olmalıydım ki, Sam'la Poli bir gün öldürməyəcək məni. Что ты не думаешь об этом на улицах, когда бьёшься за свою жизнь? Парень, который дерётся вместе с тобой, твой брат. А в общем, söhbət xırdalayır. Yəni, deyir, küçədə heç düşünmürsən da, yəni kimsə sənin bunu haqqında düşünmürsən. Küçədə dalaşırsan sağ qalmaq üçün. Yanında dalaşdığın adam sənin qardaşın. Почему твой брат шептался с Доном в баре? А в общем, sonra deyir, bir-birinə qarşı güvənsizlik başlayır, hisslər olunur. Və başlayırsan düşünməyə ki, məni səhərsi gün kim şey eləyəcək? Mənə kim xəyanət eləyəcək səhərsi gün? Və belə bir tema. Pierre Weber'a yenidən seçimlər, təkrar seçimlər. Təkrar seçkilər. Hər şey yaxşıdır. Nikakih problem. Ə, boss, heç bir problem yox. Bu nədir? Pul. Pul. Здесь всё, что есть? Burada hər şeydir. Görüm, sən amıq 2 dənə, 3 dənə də əllə və gətirdim, qoydum qabağına. Çorsan, deyəcəyin sən pulun yarısını götürmüsən. Polinin konverti şeydir. Tom, üzə bilirsən? Да, бывал на море пару раз. Ha, dənizdə olmuşam biraz. Два моих приятеля поехали с подружками на озеро. Они выпили, закусили там. Я один из них. А, iki dənə dostum qızlarla getdi üzməyə. Biri piyan idi, getdi, üzdü. Ortaya qədər sonra gördü gücü yoxdur. Üzə başa düşür ki, qayıda bilməyəcək. Qışqırmağa başlayır. İkincisi isə top babası üzgüçü üzə bilir baba. Gedir gölə ki dostunu çıxarsın. Birinci qoyun idi. Qoyun idi, bilmirdi ki göl dərindir. O birisini boğazından yapışdan xilas eləmək istəyən və ikisi də batdılar. Но больше не смей оплачивать его долги. Я понял, босс. Ha, Polinin поговорим об этом Тёрнбуле. Gözdəyini izah eləyəcəm sizə deməli. Kandidat в губернаторы. Он самый. Болтает о том, как он уничтожит преступный бизнес. Смельчак. Да он же на шлюх тратит больше, чем Поли и Сэм вместе.
мне навестить его? Возьмем его в оборот? Нет. Нельзя верить лицемерам, Том. Нужно сорвать его избирательную кампанию. И так, чтобы больше никто не посмел давать такие обещания. У Винни есть план, да? Конечно. У центрального острова готовится митинг. Место открытое. Попасть туда довольно трудно. Зато оно отлично видно с башни старой тюрьмы. С нее продырявишь козлу башку. О, снайпер алмаз. Снайпер алмаз. Помни, у тебя только один выстрел. Промажешь, охрана его тут же спрячет. Я ваш лучший стрелок. Поэтому вы и поручили это мне. Сделай это. Ha, neyse. Bizim bu Tommy daha doğrusu pulları yığıb gətirməyə başladı, borcuları oradan buradan. Gördülər ki, Polly'nin konverti az nazikdir, yüngüldür. Və deyir, nə olub? Deyir, oğay, oradan biraz özümkün. Nəsə də, bu qaqaş Tommy. Polly onun dostudur, deyir, prikrivat eləyirdi. Onun borclarından əlavə pulu, yəni özü prikrivat eləyirdi, borcu üzərinə götürür, kömək eləyir. Salieri də onu izah elədi ki, yəni sən də ondan batarsan, amıq eləmə belə hərəkət. Sən gələn dəfə Polly'nin borclarını özün ödəmə, pox yiyirsən yəni. Və bir dənə hekayə misal kimi göstərdi ki, iki dənə üzgüçü bir qoyun idi deyə ikisi də batdılar. Qısa və net. Onu misal göstərdi. İndi isə bizə tapşırdı ki, bir dənə qubernator seçkilərində bir gədə var. O başından böyük şeyləri danışır. Başı girməyən yerə bədənini soxur. Deyir, mən Pristup Nimir'in biznesini çöktürəcəm. O da ki, onun başı üçün deyil. İndi miting olacaq. Gedirik mitingdə yığışan vaxtı həmən adamın mitingi olacaq. Biz gedirik, qarşıda haradasa tüfənglə başını vurub deşirik. Ki, sən cındır, sox içibə, bir də elə şeylər danışma başından böyük. Nəysə, qızlar bizə patxod eləməyə çalışırdı, amma deyir yox, Tommy çox sadiqdir arvadına. Məncə də. Hə, intermediyada isə Normandan danışığımız nə idi? Bu deməli, belə çıxdı ki, Tommy Salerini satmaq istəyir. Amma niyə? Deməli, ailəsi təhlükədədir. Və Tommy Morellonu öldürdüyünü etiraf elədi. O da Norman, yəni o 1938-də o, yoxdur, detektiv. O deyir ki, amıq, sən bir dənə buna görə ömürlük basa bilərəm səhəri. Hətta elektrik stula da sən otustura bilərəm. Elektrik stol bu arada edam cəzasının növüdür Amerikada istifadə olunan. O da deyir, amıq, yəni sən bilirsən də, sən biz şey eləyə bilərik, ya. Nöqtəni qoya bilərik. Sırf bu etirafına görə. Deyirəm, sən məni istəmirsən təbii ki, sənə Salieri lazımdır. Mən də sana bir təklif edirəm ki, Salierinin o Frank oğurlamışdı kitab dəftərləri. Mən o Salierinin mühasibat kitablarını sənə verirəm, sən də onun əvəzində mənim ailəmi xilas edirsən. Normana deyir. Deməli, indən sonra görəcəyimiz şey, hadisələrdən sonra Salieri ilə Tommy'nin arası dəyir. Niyə dəyir indi görəcəyik? Yəqin ki, poxa qarşılığını görür də, yəni azalır. У тебя для меня что-нибудь есть? А, Винни, нас авар мене. Посылка от парня Форстен. А, Форстен, мордом, я вам бабат посылка гали. Чтобы дело прошло гладко. Топ бабат тюэнкте. Так что ты не шуми, пока не убьешь того типа. Наш малыш Тони спрятал для тебя такую в нужном месте. Ага, лазым олан ерде беле бер тюфак кизлэнэйб. Прямо в тюремной башне? Да. Ага. У семьи много воспоминаний оттуда. Но сейчас там ребята иного сорта. Смотри в оба. Тони запер винтовку в комнате на самом верху. Где обзор получше? А, heç bir şey. Gedirik indi türmənin gülləsinə. Это же наш город. Влепи ему промеж глаз. А, necə də əsəbləşdirir o siyasətçi. Gözlərinin arasından bir nəsən qoy. Nəysə izah edir ki, türmənin falan yerində falan gülləsi var. Həmən o gülləyə çıx. Oradadır da, yəni sən tüfəngin, get tüfəngi götür oradan, piu, alının ortasından qoy. Bizim bomba maşını hansıdır, mənimcə yadımdan çıxıb. Məncə bu deyil, bu deyil. Nəysə, bunu götürək yaxşı olmasa qaytararaq. Yox, məncə bu yaxşı dönür, pis deyil. Nəysə, görək də, görək vəziyyətlə gedədir. Heç nə, gedirik, biz tüfəng götürüb, snayperlə kişinin gözünün arasından bir yenəsini yuu yapışdırmağa. Təbii ki, bütün şəhərdəki polislər qoyundur. Çünki
bunu belə tapa bilməyəcək də. Yəni gedibin ikimiz alnının ortasından güllə qoyacam. Heç kimə heç xəbəri belə olmayacaq ki, məşhur Tom öldü. Xəbəri olsa belə, yəni göz yumacaqlar da məcbur. Ha, o, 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 hələ siqnal deyir mənə, amma yol mənimdir. Yol qaydalara görə sənin olsa belə yol mənimdir. Of. Protif girdim. Mən protif girəm. Mən zoram. Yaxşı ki bu mexanika var. Bu arada bu oyunda ilk dəfə ki maşını böyrü üstə aşırdırıq. Səndə F düyməsindən düzəltmə olurmuş. Aha, polislər quyruğuma atdılar yenə. Arxamca düşdülər polislər güya da. Mənə də burada göstərir ki sən protif gedirsən. O nə oldu? Nəysə, kapot, mənim kapotum idi onun. Onun yəqin ki. Hə, türmə hardadır? Türmənin gölləsi hardadır? Maraqlıdır. Yenə kim ora getməmiş deyəsən, hə? Onsuz da bu şəhər açıq dünya şəhəri deyil. Və polislər yenə bizi tapmadılar. Aa, nə pis oldu ala. Tak, burdan... Hə, güllə budur. Amma o güllə deyil. Mən o elə biləm atapleniya şeydir o. Çıxıram. Türməyə girməyin yolunu tap. Düş də, düş tapaq. En düyməsini sıxıram, düşmür. Təbii ki, burdandır da yol. Burdan çıxırıq, burdan çıxırıq. Düşürük burdan. Tak, prosto sual. Güllə hansı tərəfdəkidir? Hə, burdakidir. Sən kimsən, amıq? Ey, dostum, bura gəl. Gəldim, hə. Nədir? Sən Tony-dənsən? Hə. Dostum deyir, bəs gülləni axtarsan, mən ora yol göstərmişəm. Kanalizasiyadan yol var. Get kanalizasiya ilə girməliyəm ora. Buranı deyir, ya yuxarını deyir, bax ora. Ora girməyin yolu kanalizasiyadır. Ay, xiyar! Sən mənə oranı göstərirsən, amma mənə xəritə buranı göstərirsən, mən dolamısan. Da, kara gedirik. Ayda, labirint kimi yerlərdən zəhləm gedirik oyunlarda. Yaxşı. Hara yer varsa ora gedək. Day, nə yolumuz qalıb? Buna bax. Mən indi hardan bilim? Nə damıq? Mənim krisamı görməmişdirsə, hə, o ağzında sümük belə qarşıdı. Tak, burdan gedirik də yəqin ki. Ala, buralar nədir belə? Hə, nəsi sən, hə? Hə, wow! Sən kimsən, amıq? Dayan, bu nədir? Buna bax, oğrar, qudurmusan alas, sən kimsən, amıq? Al, təsərrüfatından, qulağın dibindən. Da, hara gedirik, bak, şey. Meydini krisalara gidirəcəm sənə, sən gözlə. Da, burdan hara gedirik, düzmü çıxdım? Yoxsa gəldiyim yerə çıxdım elə? Yox, gəldiyim yerə çıxmadım, düz yerə çıxdım. Hə, türmənin ortasına gəldim, çıxdım. Amıq, niyə bizi rahat buraxmırsınız? Sizə nə deyən, sizə deyən oldu ki, nəsə? Sən kimsən, amıq? Bu bizim evimizdir. Bunu nə vaxt başa düşəsiz? Sən niyə elə əsəbsən, amıq? Sənin evinə deyən var. Polis sənsən, amıq, bura bağlıdır, keçəməyəsən. Yox, nə, polis zat deyiləm mən. Da, ooo, burada nələr var, amıq? Aç görün bu nədir? Qapıları açır bu. Hə, qapıları açır. Aha, tak bu nədir? Oxu görün bu nədir? Ay, protokoldur, nə bilim nədir, bizə lazım deyirlər. Ya, bundan iç, gözə. Gözdə, gözdə, mən çüküt döyə bilər. Göz, aç da bunu. Ay, sağ ol, sağ. Tak, burdan keçirik, bayaq ki, gədə hara getdi, ala bizə sataşan. Tak, burda. Tak, o niyə tualetin içinə baxır? Yox, mani olmayaq ona. Da, sən kimsən? Sən, sənə kömək lazımdır, azmısan? Sən nə arsan burda? Plan güllə hardadır deyir, baxış kul əsindən adam. Nəsə deyir, vopşim, nəsə burdan başlata bilmədim, burdakı insanlara nə olub, bunlar niyə belə qəribədir? Tak, burada güllə görürəm, amma güllə üçün silahımız yoxdur. Buradakı adam alqaçlıq eləyir, alqaçdır bu. Bunun üstündən keçirik, qaydırıq belə. Çünki başqa yol yoxdur burada.
Biz oradan geldik, yara geldik. Diyana biz buradan gel... Aa yok, buradan gelmedik biz. Ha düz. Aç bunu da. Bu haranı açır belə? Oğlumu axtarıram, oğlumu görməmişsiniz. Oyandım, oğlumu tapa bilmədim. Sən haradasan vəbşə, sənin səsin haradan gəlir? Aha, o məndən dalaşmaq istəyir, elə 100%. Neyse, ona yol vermirik, biz özümüz çıxırıq yuxarı. Hər yerdə yazıblar ki, qırılın buradan, bizi rahat bıraxın. David, sənsən, yox, David oxşuyuram amıq. Tak. Aha, orada dalaşmaq istəyən kimisə görürəm. Sənlə dalaşırıq biz. Sən məni narahat edirsən. Güllə haradadır? Sən onu tapasın. Sən üzü ölmüsən, həqiqətən mi? Məzələn səndən, dolamısan sən, sən nə çəkirsən, çəkdiyinlə mənə də bir. Tak, yuxarı buradan qalxırıq. Nə qəribə yerdir ola? Bu oyunda gördüyüm ən qəribə yerdir bu dəqiqə hələ ki. Dava sizsən, dava gəlsən. Hə, gördüm. Deyir, qırıl buradan. Ola, ola, ola. Ola, nə, kimə söyürsən amma, ola. Davay, götündən, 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 götündən. İki dənədilər, buna bax. İki nəfər. Çox padlo hərəkətdir, bespantov hərəkətdir, sən bu elədiyin. Burada kim var? Mənə orada qırmızı işarə göstərir. Göstərir ki, yəni kimdənsə yenə dalaşacaq. Sual, mən bura necə keçim, burada nəsə görürəm mən. Nəysə, bura mənə lazım deyil onsuz da. Şəkil məkil yığmıram mən. Burada oyunda müəyyən kolleksiya var, şəkil kolleksiyası da. Amma onu yığmıram mən, açığı desəm. Yəni, çox tutun. Neyinirəm yəni, yığıb neyləyəcəm? O oyunda achievement açmaq istəmirəm, bir şey eləmək istəmirəm. Amma yenə qayıtdım, baxdım, görüm nədir var. Oh, sniper. Bizim indi görəcəyimiz iş. Tak, buradan ara gedirik biz. Bura yəqin ki. Buradan da, bura haranı açır? Böyrdəki qapını açır. Aydın. Hər yerdə yazırlar ki, uzaq dur, qırıl falan. Amma biz uzaq durmuruq, qırılmırıq. Tak, buradan ara gedirik. Dəlxana yoxşuyur, amma dəlxana deyil, türmədir bura. Mən fikirləşirdim ki, çox adam olacaq. Nə qış açıqsı var ola? Lift işləmir deyə, amma pilləkənlə qalxa bilərsən. Deyir, o güllə haradadır? O uzun var idi, mıx kimi dayanır daha. Bax o. Bab ta burada. Guard Tower. Mühafizə vışqası. Yaxşı, qalxırıq vışqaya. Vışqanın Azərbaycan ilə adı güllədir yəqin ki. Tele güllə məsəl üçün deyirlər. Tele güllə televiziya vışqasıdır. Heçdən, buradan qalxırıq. Fəngimizi götürürük. Bak, bura nədir? Nə varsan? Hə, açar. Hə, bizim açar. Bizi açar vermişlər, ax. Tak, buradan ara qalxırıq. Buradan belə gedirik, yoxsa... Hə, qalxırıq, düzdür, hələ qalxırıq. Tez qalx da, tez get. Nə qışə quş da, quş... Belə, göyərçin görməmişəm, eylədim. Tifəng anı. Ooo, buradan hər yer görünür ki, rahat. Hə, pis yox, tifəng də burada. Nə baba tifəng dala? Tak, bunun adı nədir bu tüfəngin? Burası da sual, buradan sonra qayıtmaq var. Kimdir, kimi öldürməliyik? Ha, 5 gülləmiz var, shiftlə də nəfəsimizi saxlayırıq. Nəfəsimizi saxlayırıq. Öldürürük. Çıxırıq. Və qaçırıq. Uy, bilə, tüfəngi atlayıq. Arıq. Nə, ölmədi Turnbull. Papadan ya qoymuşam, yaz qalar. Uy blə. Uy blə. Pisio. Ay blə, görəsən çoxdandır özümlə getmişəm. Amıq canım qıldı. Gedək görə tablet qadın zatdan. Dur görüm hala, ay blə, üçə gəlirlər 100%. Bura niyə girdim amıq?
Oh. Döşme. Bir tane buna göre girdim buraya. Niye inirem bunu ben? Sual. Turbanı niye inirem amık? Polislerle dalaşacağım hemen. Turbanı da amık. Aba bu. Gör ne baba şeydi. Bu elektrik stuldu bu arada. Bu nerede? Bu nerede? Bu nerede? Neyse, çoxlu adlar var idi. Qətlə, yəni kimi öldürüblərsə onların adlarıdır. Oy bilə, oy bilə. Lazımdır mı mən o polisi döymək? Ay bilə, öldü, düzdür. Ya adamı öldürdük. Öldürə bilmişdi də yəni. Mən gördülər eləmi, ay bilə, gördülər eləmi. Uf, uf. Kur, ay koy, ay koy, ay öl. Uf. Oy bile ne baş verir ala, kimse gülüyor. Türmenden terk edin, türmeni ne de terk edin. Ha, buradan açırıq bunu. Gözde koy canımı da doldurum, gözde koy canımı da doldurum amıq. Doldur canını. Fengden zaten yoktu burada. Ama turbam ara gittim bəs mənim. Turbam ara düştü. Uf. Oy bile, oy bile, yo. Amık, amık. İlişti kaldı amık. Ay bilə, qıl da canım, hala buradan ara gedəcəm. Canım da qıldı ya. Ay, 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 yox, yox! Ay, götümdən güllə dəydi ha! Buradan ara, amma arxamca gəlirlər. Ay, ay, canım da qıldı ya. Oy bilə, ay bir adam var, polis. Gəldiyim yerə qayıtdım, bax. Davay, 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 amıq onun tapancasını. Arxamca biri gəlir, tez elə. Götür bunu. Şu, əla, davay, davay, davay. Azından, azından bu var. Buradan ara getməliyəm. Ay, ücə yolmazmışam. Ara getməliyəm, amıq, hardan çıxmalıyam. Gözlə, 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 gözlə güləni doldurum. Əhər atsan. Siz nə tər çoxalısınız? Ay, gözlə güləni dəyişim. Ay bile çoxaldı ziyə, ay yox. Ay bile. Uşaqlar açığı deyim ki olmazdım mən buradan sonra. Ona göre yalandan fırlanırdım. Qaç, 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 qaç. Buraya kimi geldi, çıxdıq bilet. Bizi gülələyəcəklər bu dəqiqə. Ay yox, yox, yox. Oy bile canım az diye, canım qıldı. Ay va, qaç, qaç, qaç. Qaç, buradan çıx, çıx, çıx. Rədd olamaq. Bilet, hara gedim, buradan hara gedim, buradan hara gedim. Amıq bir istiqamət verin. Türməni tərk eləyin nədi? Elə danışırlar əbə burada yatıb doğulub burada böyümüşəm. Türməni tərk eləyin. Yolu bilirsiniz də onsuz da. Doluyu bunlar ya. Bax bax arxamda polis. Ha burada da piyanıska. Yazı bir nəfər öldürəsiydim, o birisini öldürdüm. Dayan əmbə, bir dənə polisi niyə belə başa düşmədim, bilet elə bil qupqadı, nədir bu? Dura baş, götür. Qupqa zaddi elə bil, gülləni canını elə çəkir ki. Hə, öl. Qaç, ay bilə, gözüm çıxdı, ala. Uuu, nə babatı şeydi, ala o. Ay bilə, ay bilə, ay bilə, ay bilə, ölmədi, ala. Qaçdı amıq, buna qaçışdı elə bil, idmana çıxıb elə bil. Hə, çox. Yuma yadım, yuma yadım, nüzna vaşa pomoş.
Мин домашнамых. Сюр, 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 сюр. Ход домашних сюр на бурана. Ay sıramık 5 ulduz diye. Bu oyunda başka 5 ulduz yığmışız biz indiğine kimi. Yadından çıkıp. Aha sopaha düştü indi dıra başla. Yok yok yok. Yok bir de ay bile ne kadar bile. Aa oy bile bir talpa var. Öyle bir konsert veririm. Arkamız öyle toplaşıblar. Her şey bir özleri sakladılar özlerini. Tak, burada da bir nəfər vurmaq lazımdır. Yox, ya da vur. Ha, vurmaq lazım. Ohohoho, maşın iqruşka deyilə bil. Tak, tak, yox, yox. Bu oyunda ən oğraş maşınlar taksi maşınları. Aha, so, mən izmi itirdilər. İqruşka maşınlarınızı saxlamışsınız sağda, solda. Hələ bura arvada bax, arvada bax. Peşoqotdan keçmək istəyir elə bəyəm. Tak, xəritəyə baxıram, arxamızda bir talpa maşın gedir. Fanatlarım deyil əbil hamısı. Xəritədə çox qəribə maşın işarəsi görürəm. O ya motosikletdir, ya da ki yeriyən pulimyot. Təkərli pulimyot daha doğrusu. Mən polislərdən necə qurtulum? Sual. Ölmədən polislərdən necə qurtulacam? Maraqlı sual. Deyir polislərdən canını qutar, xilas ol. Amma heç cür demir, ha, yəni necə? Yol göstərmir, istiqamət göstərmir. Və görünür ki, deyəsən, mənim maşınımın təkəri boşalıb. Çünki maşınım sola gedir. Taksiyə bax, taksiyə bax. O, çırptı deyəsən özünü. Tokyo Drift. Ha, işarə də göstərir. Əslində işarə göstərə bilmirəm xəritədə. Mən xəritəyə baxım mən. Mənə əslində işarə göstərib xəritədə. Və belə bir işarə qoyub. Bu nədir? Mən bura necə gedim? Necə getdiyimi heç cür göstərmir. Va. Yaxşı, eb yox. Yolda görürəm burada xət-xət yerlər var. Bəlkə o xət-xət yerlərlə getmək lazım. Bu nə maşın fırlamaqdır? Aha. Gəl gül eləcələ bax. Ədi sür dana bu nə amıqlıq deyilirsən da Tommy bəsdir də. O bir dənə. Nə tər öldürdülər məni. Amıq maşın arxasındayım da gör. Göt ağrısıdır Tommy belə deyir. Onu Tommy'nin baxışına bax. Nəysə. Oyun çətinləşir, məlum məsələ. Yəni oyun çətinləşir, məlum məsələ də, yəni çünki görün oyunun harasına çatmış. Da açıq aydın şəhərin ortasında adam ölür. Öpürəm, öpürəm də, yəni səni öpürəm. Səni tüfənginin ucundan öpüm. Məzələni sən də bu qoy imkan vermə maşına minim də amıq. Maşına deyəndə canım gedir. Niyə? Gəl çatıb güllə qoyacaqlar axı. Sürdən amıq. Qulağı dibi batdı elə bil. Bütün əsəb ollam EYC. Ay bilə aradan güllə də dəydi mənə. Çox sağ ol, öpürəm. Biri o çatışmırdı mənə qısalat eləməyiniz də, yəni itələməyiniz. Amma maşın nə sürət artmır? Bu nə tək... bu... Ay bilə, təkər partdi be. Arxamca 3 dənə polis maşını gedirir. Ay sağ ol, ay ara sıra belə itəliyim. Yaxşı olar. Dundura bax. Fikir verdiz ona. Fikir verdiz ona. Ha bir dənə itələ də paparatski. Qoyun.
Ama mənim koyunum böyük. Düş amıq, düş maşına, düş. Ay bile, her attığımı bilirlər. Maşından düşdüm deyir, peşkom gedir. Amıq, nəylə gedim, yox da işinə getməyə. Bəylər, mən gizlədim, nə olur qayığın zadın içində. Bilə, mən ara gəldim, çıxdım, ala. Uy bilə, adamlar, polisləri görürüm. Bu oyunda polislər bu qədəm qoyundu, yəni. Vso? Ben onu bu tapancağı necə gizlədim? Ha, haş düyməsini. Vso, bu qədəm bəhsit imiş. Mən də bayaqdan özümü cırıram, yorturam. Ay, vurdum, polis maşına sür, ged. Sən demə, prosto maşından düşürsən. Gelirsen gizlenirsen. Bu boyda polis de burada dayanıp peşineden. Salam beyler, necəsiz, ne var ne yok? Kimi saxtarırsınız? Aa, heç bir şey, gidin. Polisin çok kaşa motosikleti var. Prosto risk eləmirəm uğurlamağı. Tak, indi hansı bəxtsizin maşını uğramalı lazım burada? Hansı bədbaxtın maşını gedəcək mənim qurbanım olacaq? Dən gözlə, dən gör. Ay xala. Ona maşın sürməkdir. Sür, yaxşı sür, mən bunu götürürəm. Yox, gözdə amma, gözdə. Düş görmə maşını. İki ulduz, əlayam mən. Bizə kömək lazımdır. Krem rəngi çıspağa oxşar maşını uğradılar. Bizə kömək lazımdır. Gözün qabağında uğradım. Gözün qabağında uğramazdım da, amma bir pox yerdin da, indi ağlına düşür sənim. Da, heç bir şey, öldürdü o gədəni, daha doğrusu siyasətçini. Deyirin, həkimlər gəlməmiş, yüce öldü. Yəni, elə bildim, yaraladıq, yox, yaralamadıq, səninlə birbaşa öldürdük. İndi gedirik işinə, Morello, Morello nədir, Morello'nu öldürmüşük da, yüce poxu çıxır Morello'nu. Salerin yanına qaydırıq, Saler babamız, əmimiz, dayımız, bilmirəm nə deyək ona. Boss görək nə deyir bizə? Nə qəşək donu var, ala bunu. Bunda qəşək donu var. Tak, ayda polis imiş o. Yoxsa polisin gözün qalanında elədim ona, heç nəyə bilər. Mənim adımı verin, Salerin adını verin, denən qohumdurlar, tanışdılar. İki daşın arasında su qaladılar mənim polisə. Yaxşı, yox, keçdim, keçdim. Dönməyə yaxşıdır bu arada maşın. Oş, ələ buna bax. Ənə tam, dönüb gedirdim də. Görməsin, xahiş edirəm, görməsin, görmədə, çox şükür. Tak, bura haradır vəb şey? Biz bura gəlmiş indiyənə kimi. Bura vəb şey biz gəlmiş indiyənə kimi. Aha, bu bizim evdir. De, sən öl. Bizim evdir, amıq bu. Bizim belə evimiz var idi. Aa, Sara. Evlenmişi bunun için. Turnbull hakkında işin mi sen amık? Говорят, мошенник был тот еще. В газете пишут, он запомнится борьбой за 19-ю поправку.
всю свою карьеру положил на это. 19-cu düzəliş haqqında elədiyi şeylər. Ha? Избирательное право для женщин. Он дал мне право голосовать, дом. И его жене и шестерым дочерям. 6 kızı və arvadı var imiş öldürdüyümüz adamın. Всё не так однозначно, да? Наверное. Sən demə, qadın hüququnun tərəfdaşıymış o Turnbull. Том. Не делай того, в чём будешь раскаиваться, слышишь? Sonra peşman olacağın şeyləri eləmə də. Deyir, üzə gecdir də bu haqda düşünmə. Can, ey can. Bir-birinizi necə də çox istəyirlər.